Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Aparıcı Serkan Keremoğlu, xalq artisti Rüya Ayxanın, mərhum sənətçi Rəhim Rəhimlinin vəfatı ilə bağlı paylaşımına münasibət bildirib. Axşam az xəbər verir ki, o sosial şəbəkədə Rüyanın Rəhim Rəhimlinin ölümü haqda ancaq Instagramın hekayə bölməsində paylaşım etməsini doğru hesab etmədiyini yazıb. Səni sevdiyimi bilirsən, Rəhmi sən gərək hekayə bölümündə yox, əsas səhifəndə paylaşardın. Rəhim Rəhimlinin biz sizə görə tanıdıq. Sizin aranızda ola bilsin soyuqluq var idi, amma bütün bunlar ona dəlalət etmir ki, ən əziz günləri unudasınız. Nədənsə ümumilikdə anasından və ailəsindən xəbərsizlər tanınmışların səhvələrində yer alır. Amma dostlar yox. Niyə? Səhvəni çox mu gördün dostuna? Bütün Azərbaycana Röya səni sevirəm deyən Rəhim ölüb. Ey Röyam, incimə məndən, səni sevirəm. Sən şəxsiyyət olmasaydın yazmazdım.